Дили, дили, бум, закрой глаза скорее. Кто-то ходит за окном и стучится в двери. Дили, дили, бум, кричит ночная птица. Он уже пробрался в дом, где никому не спится. Düşünki gəlir şəhərə bəla, gəlir bəla kəndə. Gecələr təngə nəfəs, gündüzlər pərakəndə. Ruhumu dondur, sustur, görüm dinmir necə. Hər gecə nağıl danış, davam etsin min bir gecə. Bizi kimdir seçən, özü harda qaldı. Məhv edən bizi sevgilər, bir də cadulardı. Adi haldı, belə də ki adi haldı. Döyüşdə həlak olanların təkcə adı qaldı. Biz şərq olanda ölənlərimiz qərb olur. Gedənlərlə tərk edənlər arasında fərq olur. Qərq olur, san göz yaşına ağlayanda. Həqiqət tapılmır öz başına ağ yalanda. Dahilərin doğrusu zamanla isbat olub. Şair var ki 26 yaşında ustad olub. Biraz da irəli gedərdim günahları yığmazsan. Amma şəhsizdir ki mən şərhü bəyanə sığmazam. Keçirilir quyruq bulamaq yarışı. Sizə hürmən yaraşırsa bizə də ulamaq yaraşır. Millət ayılır, karabin var bədəndən 7 kilo ət ayılır. Tək alışdığı qəlbləri tək çağırıram. Sən danışdığın dərdləri mən bağırıram. Qarnı az olanlar qoyunca qeybətdən yemədi. Dedim ki olmaz, Nuh dedi peyğəmbər demədi. Boğaza qədər günaha batmış bu yarmada. Qeydlərimi dinləyənlər yatmış mı xarabada. Haqqımızı tam vermək yerinə bizə pay böləndə. Biz axı dönə bilərik qaranlıqda ay görəndə, hayf öləndə. Görmədiz qəbri eş deyənləri, cəndəyi deş deyənlərin yanında leşəyənləri. Qorusun tanrı bozqurdu, ruhların batalyonu var idi, artıq olub ordu.